vaxtınız xeyir. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişinizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına göndərdiyiniz məktubda probleminizlə yanaşı mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. Azərbaycanda orta məktəblərin rus bölməsində təhsil alanların sayı durmadan artır. Son illərin statistikasına görə ölkəmizdə təxminən 150 mindən artıq şagird rus dilində oxuyur. Ümumiyyətlə, bu dildə məktəbə hazırlıq və birinci siniflərdə boş yer tapmaq mümkün deyil. Nəticədə bəzi ibtidai siniflərdə rus bölməsində şagird sayı 45-50-yə çatır. Amma bu səbəbdə valideynlərin qərarına təsir etmir. Övladını rus bölməsində təhsilə cəlb edən valideynlər bunu rus dilində dünya ədəbiyyatına və mədəniyyətinə çıxış imkanlarının daha geniş olması, həmçinin bu dilə böyük tələbatın olduğu argumenti ilə əsaslandırırlar. Verilişimizə müraciət edən Hüseyin Hüseynzadə də övladı Nina'nın məhz rus bölməsində oxutdurmasını istəyir. Amma onun bu arzusu hələ ki əl çatmazdı. Müsahibim Hüseyin Hüseynzadə deyir ki, övladı Nina Hüseynzadə 2022-2023-cü tədris ilində məktəbə başlamalıdır. Lakin birinci siniflərin məktəbə qəbulu zamanı Nina'nın valideynləri problemli üzləşib. Elə problemə də müraciəti məhz bu səbəbdəndir. İndi isə vətəndaşın şikayətinin əslində nədən ibarət olduğundan danışaq. Hüseyin Hüseynzadə ailəsi ilə birgə Abşeron rayonu Mehtabad qəsəbəsində məcburi köçkünlər üçün nəzərdə tutulan Gənclər şəhərciyində yaşayır. Valideynlər rus dilində təhsil aldıqları üçün həmçinin bu dilə tələbatın çox olduğunu nəzərə alaraq, övladları Nina'nın da bu dildə təhsil almasını istəyirlər. Yaşadıqları əraziyə ən yaxın məktəbdə isə rus bölməsi yoxdur. Bu səbəbdən onlar nisbətən yaxın ərazidəki məktəbdə qeydiyyatdan keçməyi düşünüblər, lakin niyyətləri baş tutmayıb. Bizim ərazi olaraq olan bütün məktəblər, bizim hətta 20 metr məsafəmizdə olan bir məktəb, belə var. Yəni orada belə rus sektoru olmadığı üçün, bizim ərazidə ümumiyyətlə olan məktəblərin heç birində rus sektoru olmadığı üçün biz məcburən bizə ən yaxın olan bizim Binəqədi rayonuna daxil olur o məktəbə 179 saylı orta məktəbə qeydiyyat aparmaq istədik. Qeydiyyatın ilk günü, ilk dəqiqələrdən biz qeydiyyatımızı apardıq və yeni yeri gözləmədə oldu. Yəni biz artıq orada gözləmədə idik. Və bizə imtina gəldi ki, yəni sizin əraziyə uyğun deyil qızınız, yəni imtina gəldi. Biz imtinadan sonra ikinci dəfə də yenə eyni şəkildə onlayn qeydiyyat apardıq ki, yəni bu yeri zanit saxlayaq, yəni yeri başqaları qeydiyyat olmasın deyə. Və ikinci dəfə də qeydiyyat apardıq və ikinci dəfə də yenə də imtina gəldi bizə. Artıq üçüncü dəfə də bunu eləmək istəyəndə artıq yerlər dolmuşdu. Bundan sonra Təhsil Nazirliyinə də onlayn ərizə yazdıqlarını bildirən şikayətçi, ərizələrinə də imtina cavabı aldıqlarını bildirir. O deyir ki, ailənin yeganə övladının sözü gedən məktəbə qeydiyyatı üçün sürülən şərtlər isə onlara uyğun deyil. Digər tərəfdən verilən məsləhətlər də valideynləri qane etmir. Bizə şərtlər qoyulur ki, yəni ya uşağın valideynləri məktəbdə işləməlidir, ya orada yaşamalısınız və yaxud da uşağın bacı qardaşı əvvəlki illərdən orada oxuyubsa bu mümkündür. Yəni buralar heç bir şərtləri bizə uyğun gəlmirsə biz neyin eməliyik? Yəni tamam biz gedirik təhsil idarəsinə deyirik ki tamam heç birinə uyğun gəlmirik. Amma siz bizə məktəb qeydiyyat aparın o zaman rus sektoru olan. Bizə qəribə məsləhətlər verirlər ki o zaman qoyun az sektoruna və yaxud da 10-11 kilometr uzaqlıqda məktəb bizə məsləhət verirlər. Məsələ ilə bağlı suallarımızı Təhsil Nazirliyinə ünvanladıq. Nazirlikdən bu cür şikayətlərin çox olduğunu qeyd etdilər. Bildirildi ki, ailənin şikayəti yenidən dinləniləcək və müvafiq təkliflər veriləcək. Zərdab sakini münasib bağı ev ürəyinin ona vəfasız çıxdığından giləyidir. Əlillik dərəcəsinə görə aldığı pensiyadan asılı qalan müsahibimiz həm də xoşa gəlməz halla üzləşdiyini deyir. 57 yaşlı münasib Bağıyevlə Qarabağ büromuzun müxbiri həmkarım Novruz Vəliyev görüşüb və üzləşdiyi problemin aradan qaldırılmasına vəsilə olmağa çalışıb. Zərdab rayon Bıçaqçı kənd sakini münasib Bağıyev ürək xəstəliyindən əziyyət çəkir. O deyir ki, uzun müddət tikintilərdə fəhlə işləyib. İş başında olarkən ürək nahiyəsində tez-tez ağrılar hiss edən münasib Bağıyev həkimə müraciət edir. Bir müddətdən sonra isə onun ürəyinə stent qoyulur və səhhəti ilə əlaqədar pensiya təyin edilir.
Aldığı pensiyayla ailəsini dolandırmaqda çətinlik çəkən şikayətçimiz yenidən işləməyə məcbur olur və təəssüf ki, onun işə başlaması ürəyini daha da zəiflədir. Bu dəfə münasib həkimlərin məsləhəti ilə açıq ürək əməliyyatı keçirməli olur. Bununla iş qabiliyyətini tamamilə itirən vətəndaş bütün bu baş verənlər azmış kimi daha bir xoşa gəlməz hal ilə üzləşir. Belə ki, ona təyin edilən pensiya dayandırılır. Bu barədə münasib Bağıyev aidiyyəti qurumlara müraciət etsə də heç bir nəticə olmadığını bildirir. Açıq əməliyyatdan sonra pensiyam dayandırıldı. Aidiyyəti orqanlara da məlumat verdim, xahiş elədim ki, mənə köməklik edin, pensiya bərpa olunsun. Hələ də bir şey yoxdur, çağırılmalıdır, çağırılmayıb. Sizdən xahiş edirəm, köməklik edin, mənim pensiyam alınsın. Heç olmasa öz dərmanlarımı ala bilim. Özümü saxlayayım, idarə edeyim. Ölüncə də ömürlük mənə dərman yazılıb. Xahiş edirəm, köməklik edin mənə. Nazıda dərmanlar alırsan? Alıram, elə bir üç gündə imkan yoxdur almağa. Xəstəyən zərərə qədər rayon xəstəxanasından dərman ayrılıb sizə? Xeyr, ayrılmayıb. Hamısı nağdı pulla alınır. Özünüz alırsınız? Bəli, bəli. Səhvlərinizi toplayıb təqdim elədiniz də? Bəli, toplayıb məlumat vermişəm, mənə deyiblər özümüz çağıracaq sizi. Hələ də bir şey yoxdur, çağırılmamışıq da. Münasib Bağıyevin probleminə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanov aydınlıq gətirdi. Əlilliyi olan şəxsin 50 müddəti başa çatdıqda həmin müddətin uzadılması üçün təkrar qiymətləndirmə aparılması məqsədi ilə tibb müəssisəsi tərəfindən əlilliyi al sisteminə göndəriş daxil edilməlidir. Bağıyev Münasib Veysəl oğlunun əlilliyi müddəti 9-6 ay 2022-ci il tarixində başa çatsa da, onun 50 müddətinin uzadılması üçün qeyd olunan al sistemə göndəriş daxil edilməyib. Göndəriş daxil edildiyi halda qanunvericiliyə uyğun olaraq onun əlilliyinin təkrar qiymətləndirilməsi aparıla bilər. Odur ki, vətəndaş Münasib Bağıyeva yenidən aidiyyət üzrə müraciət etmək qalır. Gəncədə bədbəxt hadisə nəticəsində az yaşlı ölüb. Belə ki, şokolad kağızı 5 yaşlı Hüseyn Cəfərlinin həyatına son qoyub. Təəssüflə qeyd edim ki, tənəffüs çatışmazlığından vəfat edən Hüseyn Cəfərli Azərbaycan Silahlı Qüvvələrinin kapitanı, Vətən Müharibəsi şəhidi Həmid Cəfərlinin övladı idi. Hadisə ötən axşam baş verib. Gəncə şəhərin ailəsi ilə birlikdə qonaq gələn 5 yaşlı Hüseyn Cəfərli şokolad yeyərkən anidən halı pisləşib. Yaxınları onun boğazında şokolad kağızı qaldığını ehtimal edərək 2 nömrəli Birləşmiş Uşaq xəstəxanasına çatdırıblar. Həkimlərin səyinə baxmayaraq az yaşlının həyatını xilas etmək mümkün olmayıb. İlkin müayinə zamanı məlum olub ki, yad cisim az yaşlının nəfəs borusuna düşüb. Nəticədə nəfəs ala bilməyən uşaq həyatını itirib. Həkimlərin sözlərinə görə xəstəxanaya gətirilərkən onun vəziyyəti olduqca ağır olub. Aqanal vəziyyətdə, ağır vəziyyətdə xəstəxanamıza daxil olmuşdur. Xəstə ölüm qabağı vəziyyətdə çox ağır olub. Yəni, aparılan reanimasyon tədbirlərə baxmayaraq xəstə vəfat etmişdir. Az yaşlının yaxınları isə dünyasını dəyişən Hüseyn Cəfərlinin xəstəxanaya gətirilərkən səhhətinin ağır olmadığını iddia edir. Uşaq anında ilkin tibbi yardım göstərmək, uşaq öskürüb orada, o yapışıb nəfəs borsa, o anında deyişməli idi. Və yaxud ki, ona təcrübə olaraq başqa xəstəxanaya, mərkəziyə, miyasaya göndərməli idi. Uşaq yeriyə gediliyor yani. Taş getəndən ona düşürük, nə ağır. Qeyd edək ki, faktla bağlı Gəncə Şəhər Prokurorluğunda araşdırma başlanılıb. Və salam, problem verilişi bugünlük işini yekunlaşdırır. Sizinlə sabahədək sağollaşırıq. Siz isə Real TV-ni izləməkdə davam edin. Yeni iş həftəniz uğurlu və problemsiz olsun. Məzuniyyətdə olanlara isə səmərəli istirahət arzu edirəm. Sağ olun, salamat qalın.